Azərbaycan ordusunun zabiti qətlə yetirilib. Müdafiə Nazirliyinin ən sayılı hərbi hissəsinin hərbi qulluqçusu Amil Hümbətoğlu Abdullayevin ölüm faktı barədə Füzuli Hərbi Prokurorluğuna məlumat daxil olub. İlkin istintaqla ordumuzun zabiti Abdullayevin digər zabit Nizami Eynulloğlu Abdullayev tərəfindən aralarında yaranmış mübahisə zəminində qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən olunduğundan o şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Müdafiə Nazirliyinin İnsali Hərbi Hissəsinin hərbi qulluqçusu Abdullayev Amil Hümbətoğlu'nun ölüm faktı barədə Füzuli Hərbi Prokurorluğuna məlumat daxil olmuşdur. Fakt üzrə Füzuli Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə, yəni digər şəxsi qəsdən həyatdan məhrum etmə maddəsi ilə cinayət işi başlanılmış Füzuli Hərbi Prokurorluğunun və Azərbaycan Respublikası Hərbi Prokurorluğunun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsinin əməkdaşları tərəfindən hadisə yerinə və meyitə baxış keçirilmiş, iş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülmüş, şahidlər dindirilmiş, müvafiq ekspertizalar təyin edilmiş və digər zəruri istintaq hərəkətləri həyata keçirilmişdir. İlkin istintaqla ordumuzun zabiti Abdullayev Amil Hümbətoğlu'nun digər zabit Abdullayev Nizami Eynulloğlu tərəfindən aralarında yaranmış mübahisə zəminində qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən olunduğundan o, şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilmişdir. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin olunacaqdır.